Koronavirus pandemiyası ilə bağlı ölkədə yaradılan karantin vəziyyətinə Daxili İşlər Nazirliyi nəzarət edir. Vətəndaşların maarifləndirilməsi və eyni zamanda hüquqi yollarla cəzalandırılması onlar tərəfindən həyata keçirilir. Bəs karantin rejimi şəraitində polis özünü necə aparmalıdır? Vətəndaşa yaxınlaşarkən hansı təlimata riayət etməlidir? Riayət etməyən, qayda pozan polisləri nə kimi cəzalar gözləyir? Bizim bu suallarımızı Vəkillər Kollegiyasının üzvü Fariz Namazlı belə cavablandırdı. Karantin rejimində xüsusi qaydalar tətbiq olunub. Nazirlər Kabinetinin operativ qərargahının təlimatlarına əsasən və bütün demək olar ki, mühafizə orqanları, dövlət qurumları gücləndirilmiş iş rejimində çalışırlar və bu işlərdən də ən əsası vətəndaşlara bu qaydaların çatdırılmasıdır və polis əməkdaşı vətəndaşa yaxınlaşdıqda ona karantin rejimlə bağlı ən azından qaydaları izah etməlidir və ona bu qaydalara əməl etməyi xahiş eləməlidir və aprel ayının 5-dən ölkədə xüsusi karantin rejimi tətbiqi ilə bağlı bu qaydalarını pozan vətəndaşlara qarşı da məsuliyyət tədbirləri tətbiq olunur və bu tədbirlərdən biri də İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə tətbiq olunan inzibati məsuliyyət tədbirləridir və vətəndaş bu qaydalara əməl etmədikdə və operativ qərargahın qərarlarını pozduqda ona qarşı həmin maddə ilə inzibati xəta haqqında protokol və qərar tətbiq olunur. Bəs karantin rejimi şəraitində vətəndaşlar özlərini necə aparmalıdır? Riayət etməyən, qayda pozan vətəndaşları nə kimi cəzalar gözləyir? Sualını verdikdə isə Fariz Namazlı bunları söylədi. Qeyd etdiyim kimi İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi sanitariya epidemioloji qaydaların pozuntusu ilə bağlı inzibati məsuliyyət tədbirləri tətbiq olunur və bu qaydaları pozan şəxslər, yəni fiziki şəxslər 100 manatdan 200 manata qədər cərimə, vəzifəli şəxslər 1000 manatdan 1500 manata qədər cərimə, əgər bu müstəsna hallarda bir aya qədər inzibati həbs tətbiq olunur, eyni zamanda hüquqi şəxslər 2000 manatdan 5000 manata qədər cərimə olunur. Və vətəndaşlar, yəni operativ qərargahın 5 aprel tarixindən qüvvəyə minmiş qərarına görə xüsusi bir məhdudiyyətlər var ki, bu məhdudiyyətlərə əməl etməlidir. Həmin məhdudiyyətə əməl etməyən artıq vətəndaşlar, vəzifəli şəxslər İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən məsuliyyətə cəlb olunur. Bəs cərimələrin məbləği hər bir hal üçün nə qədər nəzərdə tutulub? Bu cərimələr fiziki şəxslər üçün 100 manatdan 200 manata qədər cərimə, vəzifəli şəxslər 1000 manatdan 1500 manata qədər cərimə, hüquqi şəxslər 2000 manatdan 5000 manata qədər cərimə olunur. Fiziki şəxslər və eyni zamanda vəzifəli şəxslər müstəsna hallarda bir aya qədər inzibati həbsə məruz qalırlar. Polis özbaşınalığı ilə rastlaşan vətəndaşlar isə hüquq çərçivəsində belə davranmalıdırlar. Əgər vətəndaş hesab edirsə ki, ona qarşı hansısa, yəni ona qarşı qanunsuz olaraq inzibati tənbih növü tətbiq olunur, bu halda o, onun barəsində tətbiq olunmuş inzibati xəta haqqında qərardan adət üzrə məhkəməyə və yuxarı dövlət orqanına şikayət verə bilər. Əgər o hesab edirsə ki, polis əməkdaşı ona qarşı hansısa bir kobudluq, hansısa bir qanunsuz hərəkətlərə yol verir, bu halda polisin hərəkətindən Daxili İşlər Nazirliyinə 102 qaynar xidmətinə şikayət verə bilər. Bəs əgər vətəndaşa qarşı düz tədbir görülməyibsə, protokola imza atmağa məcburdurmu? Protokola imza atmaq vətəndaşın hüququdur. Vətəndaş izahat verə bilər, həmin törədilməsi ehtimal olunan inzibati xəta ilə bağlı izahat verə bilər, inzibati xəta haqqında protokola imza ata bilər və ya imza atmaqdan imtina edə bilər, eyni zamanda protokolun sürətini götürə bilər və onun barəsində qərar qəbul olunduqda, inzibati xəta haqqında qərar həmin qərardan 10 gün ərzində şikayət verə bilər.